parçalanma prosesinin kulminasiya nöqtəsini təşkil edir. Bu əsas düyünün açılması ilə imperiyanın dəmir toru öz üzərinə söküləcək. Öz özünə sökülmə uzun çəkməsin deyə bizə də yardım edəcək. 5. Bu dünyada daha çox böyük Asiya qitəsində dünya əhalisinin ən sıx yaşadığı bir qitədə milyonların hərəkatına səbəb olacaq. Bunu biraz açıqlamaq məcburiyyətindəyik. Belə ki, 19-cu yüzyılın ilk çağında Rusiya Fransanı məğlub edəndən sonra bütün dünyanın jandarmına çevrildi. Bu sözün həqiq mənasında Avropanın nəfəsi kəsmişdi. Həmin yüzyılın ortalarında sürətlə yüksələn Britaniya imperiyası, xüsusilə onun başçısı Qocan Palmerston, Rusiya Avropada da jandarm olacağına qarşı mübarizəyə girişmişdi. 5 iyul 1991-ci il Azadlıq qəzeti. Mən istəyərdim burada maraqlı bir nüansları da sizə çatdırım. Cəhbərinin çətin yolu. Sözün əvvəlinə qayıtsaq, Xalq Cəbhəsi ilk məclisi çox inkişaf edib. İki, birbaşa iştirakı ilə bir sıra demokratik partiyalar və cəmiyyət dərnəklər yaranıb. Üç, Xalq Cəbhəsinin ideyası ən qapalı ailələrdə belə özünü yer tapıb. Xanımlar, gənclər və uşaqlar onun daşıyıcısı və təbliğatçısı olublar. Ziyalıların Xalq Cəbhəsinin meyli və marağı artıb. Xarici ölkələrdə Azərbaycan dərnək, cəmiyyət və ocaqların çoxusu əlaqə yarada bilmişik. Güney Azərbaycanda və Türkiyədə Xalq Cəbhəsinin özünə milyonlarla tərəfdar qazandırıb. Xalq Cəbhəsi Azərbaycan Xalq Cümhuriyyətinin bayrağını yerdən qaldırıb, Məhəmməd Əmir Rəsulzadənin diyalarını həyata keçirir. Mən bir şey qeyd edeyim, əziz dostlar. Tez-tez efirlərdə Rusiya haqqında, Rusiyanın həm sabitliyin və təhlükəsizliyin təmin olunduğu ölkə kimi təqdim edənlər də var. Azərbaycan televiziyasında və ictimai televiziyada Rusiyayan konkret desək əleyhinə heç bir Azərbaycanın mövqeyi, Azərbaycanın ziyalılarının, Azərbaycanın siyasətçiləri dəvət olunmaması səbəbi 70 illik totalitar rejimdə yaşayan nəslin həm Azərbaycan televiziyasına rəhbərlik etməsi, həm də ictimai televiziyaya rəhbərlik etməsi səbəbidir. Əgər həmin televiziyaya rəhbərlik edənlərin 1991-ci il 18 oktyabrdan bu yana dünyaya gəlmiş, o dövrdə təhsil almış insanlar olsaydı, müəyyən dərəcədə bu islahatlar sürətlə gedə bilərdi. İkinci səbəb, tez-tez Azərbaycanda demokratiya məsələləri gündəmdə olur və müəyyən dərəcədə ayrı-ayrı siyasi partiyaların sərbəst toplaşma azadlığından niyə peşəkar səviyyədə istifadə etmədiyini və bu səbəbdən Azərbaycanla bağlı, Azərbaycan prezident fəaliyyəsi bağlı xoşa gəlməyən informasiyalar yayılması və bunun müzakirə edilməsi məsələsi tez-tez gündəm mövzusu olur. Amma əslində biz bu məsələlərə həm qarışmaq istəmirik, çünki bu SSR-dən qalan kommunizmin təbliğatına xidmət edə bilər, bolşevizmə xidmət edə bilər və ona görə də Rusiyada hər hansı bir proses müsbətə doğru dəyişiklik baş verəcəksə, biz o zaman Azərbaycanla bağlı nəyəsə tənqid edəcəyik, nəyəsə hər hansı bir şəkildə münasibət bildirəcəyik, Azərbaycanın daxili məsələlərini müzakirə edəcəyik. Çünki bu mövzuda biz siyasi partiya təbliğatçısına çevrilmək istəmirik. Nə Yeni Azərbaycan Partiyasının, nə Xalq Cəbhəsi Partiyasının, nə Müsavat Partiyasının partiyakrat maraqlarına xidmət etmək istəmirik. Ona görə də biz bu məsələlərə qarışmırıq və bu kitabı da mən ona görə oxuyuram ki, siyasi fikriniz və siyasi dünya görüşünüz formalaşmış olsun. Davam edək. Cəhbənin vahid proqramı və nizamnaməsi olsa da cəhbə daxilində iki qanad öz taktiki gedişlərində müxtəlif prinsiplər əsaslanır. Birinci səbəb müstəqilliyə doğru insan hüquqları əsaslanan demokratik yol. İkinci, müstəqilliyə hər mümkün, hətta insan hüquqlarına zidd olan yolla getmək. Bu platformalara münasibətiniz və mövqeyiniz. Əlfəz Elçibəy cavab verir. Müstəqilliyə demokratik yolla getməliyik. Biz hərəkatımızı demokratik hərəkatdır. Müqəddəs amal milli azadlığın diktatura yolu ilə əldə olunmamalıdır. Milli azadlıq ideyası bütün millətlərə hakim kəsilməlidir. Varlı kasıb, dinli dinsiz, oğru və doğru birləşib milləti əzən qüvvəyə qarşı yumruq halında çıxış etməlidir. Bu hələ arzudur. Gərək bu arzunun hamı istəyinə, sonra eşqinə, sonra məsləyinə çevrilsin. Bütün xalqa bu məsləyi aşılamağın ən doğru yolu demokratik yoldur. Milli cəhbə məsələsinə necə baxırsınız?
Mən milli bir cəhbə fikrinin əleyhinə deyiləm, ancaq Azərbaycan Xalq Cəhbəsinin üzvüyə və durduqca onun üzvü də qalacağa. Sizin platformanız qurultayda səs çoxluğu qazanmasa nə etmək istəyir?